Salam əziz izləyicilər, xoş gördük yenidən. Deməli, mən Tural Hoca, coğrafya müəlliminiz sizə bu günləri 24 may 2026-cı il tarixdə keçirilmiş qəbul imtahanlarının ikinci qruplar üçün coğrafya suallarını canlı verəcəm. Suallara baxmamışam, belə deyək də, ilk öncə indi başlayıram elə sizə izah eləyə baxacağam. 31-ci sualda deyir ki, əslən doğru sıraları müəyyən eləyin. Hindistan yarımadası yağıntılar qeyri-bərabərdir. Bizdən burada doğrunu istəyir. Bir doğrudur. Mesopotomiya. İl boyu səpələnən radiasiya olmaz. Yəni orada çünki quraq yerdir. 2 atarıq. Deməli 1-3-5, 1-3-6 qalır. İndi 6-ya baxaq. Yağ adası günəş il boyu günorta vaxtı zenitdə olur. Bütün il boyu heç bir yerdə ola bilməz. 6 səhvdir. Bu sualda doğru cavab nədir? C variantıdır. Heç baxmadım digərlərinə də. Deməli 2-yə baxırıq. Doğru olmayan, yəni nə istəyir? Səhvi istəyir. Cədvəl suallar demişdik gələcək. Vulkanik Qaragöl vulkanik ailə doğrudur. Axmaz deyil Batabat 2 səhvdir. 3 tektonik deyil Sarısı səhvdir. Axmaz Ağgöl Mil düzü düzdür. Deməli Uçqun Maralgöl Murovdağ silsiləsi düzdür. Axmaz Hacıqabul Salyan deyil amma yuxarıdadır o. Deməli bizdən səhvləri istəyir. Səhvlər isə 2 3 6-dır. Bu sualda doğru cavabımız nə olacaq? 2 3 6. Doğru cavab Y variantı. 33-ə baxırıq. Şimal yarımkəsindən tropik işıqlanma quşağında yerləşən M məntəqəsində günorta vaxtı günəş şüalarının maksimum və minimum düşmə hücaları arasındakı fərq 33.5 olarsa bu məntəqə hansı coğrafi enişdədir? Deməli bunun avtomatik maksimumu 90-dır. 90-dan çıxarıq bunun minimumunu. Minimumu necə hesablayırdıq? 90 çıxılsın enlik, çıxılsın 23.5. Və bunu bərabər edirik ki, bunların ikisinin arasında olan fərq neçə verir bizə? 33.5. Düsturu açan, daha doğrusu mötərizəni açanda 90 çıxsın 90, üstə enlik, üstə 23.5, bərabər də 33.5. 90-lar aparır bir-birin. Enliyin üstündə 23.5 gələndə, eləyəndə 33.5, enlik olur 10 dərəcə şimal enliyi. Cavab nədir burada? A variantıdır. Uyğunluğu müəyyən eləyin. İnzibati rayonlar Daşkəsən, Laçın, Kəlbəcər. Narzanlı, Gilgəççay Laçındadır. Bir 2A gedər. Kastaq heç birisində deyil. İpək, deməli o da Göydərə İpək bura gəlir, Laçına gəlir. Hamançay Daşkəsənə gedir. Göydərə də Kəlbəcərə gedir. D, A, C. D, A, C, B, B olmaz burada. D, A, C, D, A, C, Y. Cavab burada nə olacaq? D variantı. Xəritə sxemasından buxarlama ilə buxarlama qabiliyyəti arasındakı fərqin çox olduğu ərazilər, bura quraq ərazilər götürməliyik. Orada çox güman ki, ya səhra iqlimidir, ya da ki, soyuq cəryan keçir. Burada 3-ü götürərik, quraq ərazidir. 5-i götürərik. Hə, çox güman ki, soyuq cəryanlara görə olacaq. 1-3-5 sahillərindən soyuq cəryanlar keçdiyinə görə. Düşünürəm ki, asan sualdır. Bu tipli suallar dibdə çox var. 36 xəritə sxemində hərflərlə göstərilmiş ölkələrin əhalisinə aid olan ümumi xüsusiyyətlər. Hansı ölkə götürür? ABŞ, Avstraliya və Fransa. Təbii artım birinci tipidir. Hə, əhalinin yaşlı uşaqlar çox deyil, iqtisadi fəaliyyət kənd təsərrüfatı deyil, emiqrasiya deyil, urbanizasiya yüksəkdir. Hind Avropadır. Deməli 1, 5, 6. 1, 5, 6 isə burada hansı cavabdır? C variantıdır. Düşünürəm ki, bu sualda tapıla bilən sual idi. Uyğunluğu müəyyən edin. Mekong, Nil, Yukon şərqi Çinə getməz, cənubi Çinə tökülər. Mekong bura tökülər, düzdürmü? Və hansı ölkədən keçir? Vyetnamdan. 1-ə 2, 2-yə də D. 1-ə 2, 2-yə D. 1-ə 2, 2-yə D. Ancaq bir variantdadır. Elə cavab da avtomatik Y variantı çıxır. Uyğunluğu istəyir. Aral dənizinin qurunması, Aral dənizinin qurunmasının nəticəsi. Səbəbini istəyir. Səbəbi nədir? Suvarmaya tələbatdır. Səhra landşaftın su sərfinin azalması. Nəticəsi. 3-5 olar burada. 3 də olar, 5 də olar. Mhm. Su sərfinin artmasıdır, yox, artması olmaz. Deməli 1-ə 3 olar da konkret. 1-ə 3 2 variant var. Nəticəsi nədir? Duzlu toz fırtınaları. 2-yə də 2. Cavab nədir? D variantıdır. Biraz məntiqi sual idi bu. 39-a baxırıq. Xəritə sxemində hərflərlə göstərilmiş ölkələr üçün B Liviyadır. C Yəməndir. A da Somalidir. Tropik hava kütlələrinin təsirinə məruz qalar. Yüksək deyil, 2 səhvdir. 2-ni ataq. İqtisadi fəal əhalinin 3 olmaz, 3 də səhvdir. Cavab çıxır elə A variantı. Bu sualda doğru cavab A variantıdır. Yəni 1, 4, 5. Vaxt itirməyək deyə sürətli yoxlayıram. A və B profilini istəyir. Burada yaxşı düşməyib, kəsmə yüksəkliyi 5 metrdir. Bunu elə mən deyəsən dünən işlətmişdim uşaqlara. Diqqətlə baxın, bu profil belə gələcək. Çünki dağa çıxır, görürsünüzmü? 100, 10, deməli belə bir profil lazımdır. Ortası belə qalxan bir profil. Bu olmaz, bu olmaz. Sonra bu olmaz. Bizə ya A'dır ya da D'dir. İndi baxaq B'nin hündürlüyünə. Deməli bura 110-dursa bu 105-dən böyük olmalıdır. B 105-dən böyük olan
105 olan, amma burada B-ni neçə verib? Burada B-ni 90 verib, B də olmaz. Deməli, burada cavabımız nə olacaq? D variantı olacaq. Biraz bu da asan sualdır deyə düşünürəm, yəni tapıla bilən sualdır. Fiziki coğrafi rayonlar Dağlıq Şirvan Kür Araz xüsusiyyətlər. Əkinçiliyin inkişafı qış otlarının sahəsini azaldır. Bu Kür Arazdadır. Çünki suvarma əkinçiliyin hesabına. Bu rəqəmi dəyişək, qələmin rəngini dəyişək, çünki yaxşı düşmür. Burada A olacaq. Meandrlar, axmazlar bu olar. Yay bura keçən mülayim isti iqlim tipi Dağlıq Şirvanda olar. Göllər əsasən uçqun bənd mərkəzidir heç birisində. Metallurgiya sənayesinin inkişafı üçün yerli xammal ehtiyatlarına malikdir heç birisi. Ay yox, Gəncə də var. Hə, Gəncədirsə deməli D ilə Y bura gedir. C, A, B, C, A, B, D, Y. Cavab burada nə olacaqdı? Y variantı. Aha. Baxaq, ekvatorial meşə, qütb səhraları və inyarpaqlı meşə. Əmsalı vahiddən böyükdür hər üçündə. Yəni burada 1 götürsək, 2 götürsək, 3 götürsək və 4 götürsək, ortaya nə gəlir? Deməli 1. Aqroiqlim ehtiyatlarla zəif təmin olunma. Deməli qütblə şeyədir, inyarpaqlıyadır. Bura 2 gəlir. Həmişəyaşıl ağaclardan ibarətdir. Deməli ekvatorialla inyarpaqlıdır. Bu da 2-yə gedir. 3 gəlir 2-yə. Fəsillər aydın müşahidə edilmir hər birində. Yəni fəsillər orada aydın müşahidə edilmir. Bu daha çox qütbdən ekvatorialda olar. Deməli 4 bura gələr. Günəşin zenitdə olmadığı ərazilərdə yayılıb qütblə eyniarpaqlı meşə. Bu da 3-ə gələr. 5 hara gələr 3-ə? Əsas iqlim qurşağında yerləşir hamısı. O da gəlir, 6 da gəlir 4-ə. Kimyəvi və üzvü aşınma intensivdir. Deməli, bu ekvatorialla inerpaqlıya gedər. 7-yə. Deməli, 7 hara gedəcək? 2-yə. Deməli, 1-ə 4, 2-yə 3, 7, 3-ə 2, 5. Bəli, bu sualda doğru cavab B variantıdır. Təbrik edirik bu uşağı. Kimsə düz yazıb. Qədim platforma, geosinkronal cavan platforma. Deməli, Orta Rusiya qədimdir. Meksika yaylası geosinkronala düşür. Qərbi Sibir cavandır. Tont dağları geosinkronaldır. Amazon ovalığı qədimdir. A, Y, A, Y, B, D, C. Bu sualda doğru cavab B variantıdır. 44-ə baxırıq. Ay iqtisadi rayonunda relyefi kürboyu düzənlikdə bu rayonda qızıl, mis, əhəngdaşı, daş salaqlı, bentonik gilalar var. Hə, bu A-dırsa deməli nədir? Qazax tovuzdur da. Qazax tovuz. Bentonik gilidirsə Qazax tovuz. Olmayanı istəyir. Yəni səhv istəyir. Qazax tovuza aid olmayanı istəyir. Üzümçülük olar. Xarici ölkələrlə bütün yox. Orada Şəmkir demişik ki olmaz. Rayon arasında Bakı, Tiflis, Ceyhan, Bakı, Supsa keçər. Enerji Arpaçay burada deyil. Yalnız suvarma yox, orada dəmiyyəsi də var. Bir iqtisadi rayonla həmsərhəddir. Gəncə daşıyırsan, bu düzdür. Deməli, burada cavabımız nə olacaq? Səhvlər. Səhvlər isə 2, 4 və 6-dır. 2, 4, 6-nın isə olduğu variant yoxdur. 2, 4, 5. 2, 4, 5 səhvdir. 2, 4, 5 isə hardadır? A variantındadır. Bu sualda doğru cavab A variantı. 45-ə baxırıq. Orta illik temperatur 20 selsidən yuxarıdır. Deməli, bu nədir? Tropik işıqlanma qurşağıda. Tropik işıqlanma, yox, tropik istilik qurşağı və yaxud isti qurşaq. İsti qurşaqdır bu. Yüksək və düz günəş radiasiyasının il boyu isə deməli bu səhra olan tropik səhralardır. Rütubətli əmsalı vahiddən kiçikdir, düzdür. Yalnız ovalıq olmaz. Çay əmələ gəlmə imkanı zəifdir, düzdür. Enən hava axınları üstündür, düzdür. Sualıq temperatur bu olur, səhradır. Kimyəvi aşınma, üzvü aşınma getməz, səhvdir. Deməli burada doğrular istəyirdi. 1, 3 və 5. 1, 3, 5 isə hardadır? Elə bir variant yoxdur. 1, 3 və 4. Hə, 1, 3 və 4. Mən niyə qarışdırıram variantları? Y variantı. 46-cı suala baxırıq. Ölkəmizin əhalisi ilə bağlı doğru fikirləri müəyyən eləyin. Yaş dəyişimində uşaqlar üstünlük təşkil eləyir, qalsın. Qoba, Xaçmaz və Lənkəran Astara iqtisadi rayonlarında tüktülü olmayan xalqlar yaşayır. Bəli. Aznor Ceyrançulda əhalinin sıxlığı yüksək deyil. 3 səhvdir, yəni 3-ü dəqiq ataq. Sonra, baxaq orada nəyə? Bakı iqtisadi rayonunun əhali milli eğitimlə mürəkkəbdir, çox mürəkkəbdir. Şəki avarlar ləzzət salır, Qafqaz dil ailəsinə mənsubdur. Bu da doğrudur. Kənd əhalisi əsasən immiqrasiya hesabına artır, yox, təbii artım hesabına artır. 6 səhvdir. Bu sualda doğru cavabımız nə olacaq? Bu sualda doğru cavabımız 2, 4, 5 olacaq. C variantı. Metallurgiya kombinatları əsasən yerli ixal edilən və daş kömür işləyən. Yerlidirsə, burada Böyük Britaniya ixal edilən, Ukrayna çıxar ixaldan. Yaponiya yerlidən çıxar. Bu olar, bu olar. Cavab C variantı olar. Burada da deməli Qazaxıstan ixaldan çıxar. Burada da deməli Avstraliya ixaldan çıxar. Cavab C variantıdır bu sualda. Doğru yazılıb. 7:48-ə baxaq.
Uyğunluğu istəyir türk dövlətlərindən. Buzatçı yarımadası Qazaxıstandadır. Qırğızstanla sərhəddi mövcud deyil. Bu Türkmənistana aiddir. Əhalinin əsas türk dil qrupunun Bulqar qoluna aiddir heç birisi. Çöl meşə çöl Qazaxıstandadır. Çayları yalnız daxili axar sövzəyətdir. Bu da Türkmənistandır. ADBY. ADBY isə A variantındadır. 49. Üzvü aşınmanın zəif getdiyi məntəqələri müəyyən edin. Deməli, bizə burada 6 səhvdir, 5 səhvdir, 1 səhvdir. Onlar cavab burada zəif getdiyi. Hə, zəif getdiyirsə elə bunlar olacaq. 6, 5 və 1. 1, 5, 6 və 4. 1, 4, 5, 6. 1, 4, 5, 6 isə D variantındadır. 50-ci suala baxırıq. Müvafiq olaraq suvarmada əsasən yayda, qışda istifadə olunan çaylar. Yayda istifadə olunsa Aralıq dənizidir. Aha, qışda istifadə olunsa deməli bu C variantıdır bu sualda. 51-ə baxırıq. Düzgün diaqramda Azərbaycan 50% yarımsəhra quru çöldür da bu. Yarımsəhra quru çöl. Şollar düzü üçün səciyyəvidir. Yarımsəhra quru çöl. Bu mülayim istidir. Bu da olar burada. 2-yə C. Pambıq əkinlərinin yayıldığı ərazilər üçün səciyyəvidir. Bu da gəlir yarımsəhra quru çölə. Orta ərazi təbii olanlar rast gəlinmir. Mülayim isti. Respublikanın yüksək dalğa ərazilərindədirsə, deməli bu da buradadır. Deməli 1-ə A, D, 2-yə C, B. 1-ə A, D, 2-yə B, C. Onlar nə? Y variantında. 52-ci sualda nədir? Meridian üzrə ekvatordan 0 dərəcəlik azimutla, yəni şimala doğru nə qədər getmişik? Bu qədər. Böləcək nəyə? 111-ə eləyir 8. Yox, 8 eləmir. 7, 79 dərəcə edir. Hə, 79 dərəcə edir. Hərəkət isə çatdığımız məntəqədən cənub tropik xəttinə qədər olan ən qısa məsafəni hesablayın. Allah evinizi tiksin. Deməli 79 şimal enliyindən 23.5-i toplayarıq. Eləyər neçə? 1 dərəcə versə orada 80, 102 dərəcə, 102,5 dərəcə. 102,5-i də 111-ə vursaq, yəni təxminən belə də 100 minlərdə bir şeydir, amma bu olar, yoxsa bu olar. Gəlin onu bir dənə riskə atmayağın, dəqiqləşdirəyin. Mən kalkulyatordan istifadə eləyəcəm, amma siz istifadə eləməyin test tapşırıqlarında. Deməli, 102,5-i vuraq 111-ə, 111.377. Bəli, cavab burada B variantı olacaq. Okeanda müxtəlif çökəklərin ixtilotdan göndərilmiş səs siqnalı birinci çökəkliyi 6900-dür, ikinci 4800. Gedib qayıtma videolar arasındakı fərqi hesablayın. Deməli, burada 6900-dən çıxarıq. Burada bir neçə yolla həll etmək olar. Birinci, bunların çökəklikləri arasındakı fərqi tapıb, sonra onu 1500-ə bölüb 2-yə vura bilərik. Yaxud da ki, məsələn, bunu toplayıb, belə deyək də, gedib gəlməsini toplayıb 2-yə bölüb 1500-ə bölə bilərik. Gəlin, yaxşı ilə neyini? 6900-dən çıxağın, 6900-dən çıxağın 4800-ü. Düşünürəm ki, bu daha yaxşı olar. 4800 çıxanda qalır orada 2100. 2100 dərinlik fərqi varsa, bu gedib gəlirsə avtomatik 2-yə vurulur. Neçə eləyir? Deməli, və yaxud elə 2100-ü də 1500-ə bölə bilərik. Sonra 2-yə vura bilərik. Bu eləyəcək 1, amma 1,4. 1,4 bu bir tərəfədir. Amma gedib gəlib deyə biz 2,8 tapmalıyıq burada cavabı. 2,8 olmalıydı. 54-də doğru fikirləri istəyib bizdən. Ölkənin qonşu ölkələrə nəzərən mövqeyi makro olmaz. Bu mikro olar. Xəzər sahilində yerləşən yalnız iki ölkənin dünya okeanında birbaşa çıxış mövcud deyil. Bu səhvdir. 3 ölkədir. Braziliya, Avstraliya iqtisadi zonaya malik ölkələrdir. Bəli, var. Nigeriya Hindistan Milli Federativdir. Bəli. Mərakeş Yaponiya konstitusiya monarxiyadır. Bəli. Vyetnam bütün çıxışı var. Laosun çıxışı yoxdur. Cavab nədir? 3, 4 və 5. Bu suala 3, 4, 5. Cavab olacaq 3, 4, 5. 55. Xəritə sxemasının doğru sıraları istəyir bizdən. Düzən meşə landşaftı var. A və C-də olar. Qışı soyuq keçən yarımsərə quru çöl iqlim tipi yayılım səciyyəvidir. B-də və D-də. D-də olmaz səhvdir. Ölkəmizdə əhali sıxlığı ən az olan düzənişlərdir. A və C səhvdir. Paleogen yaşıl tökmə suxullar geniş yayılmışdır. A-da və D-də səhvdir. Orta ilə yağıntının miqdarı 500-dən azdır. B-də və D-də düzdür. Demək, burada doğru cavab 1 və 5-dir. Düşünürəm ki, biraz nisbətən çətin sual idi. Gələk baxaq nəyə? 56. Azərbaycanın kənd təsərrüfatı ilə bağlı doğru fikirlər. Yarımsərə quru çöl iqlim şəraitində suvarma əkinçiliyi inkişaf edib doğrudur. Mülayim stil həm tumlu, həm də qərzəkli meyvəçilik. Tumlu meyvəçilik Qubadadır, qərzəkli meyvəçilik Qanaxasıdır. Bu da doğrudur. Şabalı və
İkinci əlverişli deyil, səhvdir. Ən çox elə əlverişli yerlərdir. Boz və sarı torbalar sitrus olmaz, bozlu olmaz yəni. Yay otlaqları soyuq iqlim tipində formalaşır. Bu olar. Taxılçılıq yalnız dəmiyə yox, həm suvarma, həm də dəmiyədir. Deməli, bu sualda doğru cavabımız 1, 2 və 5-dir. Baxırıq uyğunluğu istəyir bizdən. İspaniya AFR və İspaniya, Yaponiya verir. Muson iqlimi burada hara gedər? Yaponiyaya. 3 yarımkürədə yerləşsə deməli bunu Qrinviç kəsir ya da ekvator ya da 180. Bu Qrinviç kəsir İspaniyanı. Əslən German dil qrupudursa AFR-dir. Zeytun istehsalıdırsa deməli İspaniyadır. Kobe limanı da Yaponiyadadır. Asan uyğunluqdur deyə düşünürəm. 1-ə A-yı, 2-yə C, 3-ə B-dir. Situasiyada nə deyir? Gəlin oxuyalım çünki ilk dəfədir. A dağları 2 yarımkürədə yerləşir. Bu dağın yamaz 2 yarımkürədə yerləşir. İsti okean cəryanıdır. 2 işıqlanma qurşağında yerləşən bu dağlar 2 işıqlanması deməli ya 23.5 kəsir ya da 66.5 kəsir. İnkişaf etmiş ölkədirsə 23.5-in kəsdiyi inkişaf etmiş ölkələr Yoxsa bir neçə dənizin suları gecə gündən poz. Deməli 66.5 kəsir Skandinaviyadır. Sayı ən çox olan geoloji era paleozoid. Hə də dövrlərin sayı ən çox da paleozoid yaranmış qoca dağdır. Hə bu Skandinaviyadır. Bax A dağları və onun ən yüksək zirvəsinin adını. A dağları Skandinaviyadır. Skandinaviya. Ən yüksək zirvəsi Qalxapigen. Pigen. Dağın yerləşdiyi işıqlanma qurşağı, deməli şimal mülayim və şimal qütb işıqlanma qurşağında yerləşir. Bu işıqlanma qurşağında yerləşib A dağları ilə eyni geoloji yerdə yaranmış dağ silsiləsini müəyyən edin. Deməli deyir ki, bu işıqlanma qurşağı ilə eyni eyni geoloji yerdə yaranmış və bu işıqlanma qurşaqlarında həm deməli həmin dağı da nə kəsməlidir? 66.5 kəsməlidir. 66.5 bu Uraldır. Ural olar çox güman ki. Yəni Ural olacaq. Mətnə sən adaların gələn xüsusiyyətləri müəyyən edib cədvəldə müvafiq yazın. Hansı okeanla əhatələnib yəqin ki, onu soruşur. Çünki uşağın cavabına görə bu Atlantik və Şimal buzlu okean olar. Atlantik və Şimal buzlu olar. Orada ə, hə də orada nə ola bilər bilmirəm də. İndi burada xüsusiyyətlər nədir? Onu gərək uşaqlardan soruşaq. A dağlarının yerləşdiyi ölkələrin adlarını Norveç, Norveç, İsveç və Finlandiyaya düşər. Əsasən Norveç, İsveçə düşəcək. Aid olduğu dil qruplarını, əhalisinin əsas hissəsinin aid olduğu dil qrupu. Onlar German dil qrupundadırlar. Əhalinin təbii artım tipini, birinci tipdə, demoqrafik keçidin isə dördüncü mərhələsidir. Deməli, Norveç, İsveçə düşür əsasən. Sonra, deməli, əsas dil qrupu German. Və orada nə olacaq? Əhali artım tipi birinci tip, demoqrafik keçidin mərhələsi dördüncü mərhələ. Belə mən Tural olacaq daha bir qəbul imtahanının izahını sizlər üçün verdim. Sağ olun, salamat qalın.